Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Silahlı Qüvvələri Belqorod vilayətinin hava məkanında ABŞ istehsalı olan 4 ədəd Harop raketi vurub. Oxu24.com TASA istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Leytinant İgor Konishenkov məlumat verib. O, bunların antiradar raketləri olduğunu bildirib. Raketlərin Ukrayna tərəfindən atıldığı qeyd edilib.